Ben seni ne inirəm ki? Sən olsan da sevirəm, olmasan da sevirəm. Ey dudağı yasəmən, yanaqları qızıl gül. Qorxma payız gələndə. Sən solsan da sevirəm, solmasan da sevirəm. Sən sev deyə sevmirəm, mən səbəbsiz sevirəm, qarşılıqsız sevirəm. Sizin sevgiləriniz bugün olur, sabah yox. Mən sevəndə bir ömür, ayrılıqsız sevirəm. Mən səni neynirəm ki? Sən olmayan günlərin hər günü bir şeirdir. Hər günü bir gəzəldir. Səndən gözəl olmasın, sənsizliyi də gözəldir. Sənsizliyi də gözəldir.